Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan Kiyevdə iştirak etdiyi birinci xanımlar və cənablar sammitində öz iç üzünü növbəti dəfə nümayiş etdirib. O, əlinə mikrofonu alan kimi fürsəti fövdə verməyib, saxta blokada iddiaları ilə yenidən tədbir iştirakçılarının qarşısında ucuz şov qurub. Halbuki tədbirin məqsədi Ukraynadakı gərgin vəziyyətin müzakirəsi və Rusiya-Ukrayna müharibəsindən əziyyət çəkən Ukraynalı mülki insanlara dünya ölkələrinin yardımını təmin etmək idi. Politoloq Yeganə Hacıyeva deyir ki, sammitin təşkilatçısı Ukraynanın birinci xanımı olsa da, təşkilati məsələlərə istər Avropanın, istərsə də ABŞ-nin bir sıra donor fondları rəhbərliyi edirdi. Aydın məsələdir ki, Avropa Birliği olsun, istər Amerika Birləşmiş Ştatlarının bir sıra erməniperəst donorlarının məhz Ukraynada mülki insanlara qarşı hal-hazırda baş verən prosesləri işıqlandırılmasında analoji olaraq güya Xan kəndində, Qarabağda güya mülki insanların əziyyət çəkməsi haqqında məlumatların dünya ictimaiyyətinə çatdırılması üçün bir şans kimi bunu əldən buraxmaq istəmirlər və əslində Ermənistan baş nazirinin həyat yoldaşı Anna Akopyanın da bu tədbirdə çıxışı və onun istər erməni rəsmi təzislərini, istərsə də erməni lobisinin bütün dünyada bugün üçün qərb media təsisatlarından Azərbaycana qarşı dezinformasiya və manipulyasiya kampaniyalarında istifadə etdiyi əsas tezisləri oradan səsləndirilməsi məhz bu məqsəddə şərh etmək lazımdır. Düzdür, Anna Akopyanın ona verilən tribunadan istifadə edərək dünyanın gözünə yenidən külü fürəcəyi aydın idi. Amma o tribunanı ona Ukrayna vermiş çıxışına məhz Ukraynanın siyasi elitası şərait yaratmışdı. Deməli, Azərbaycanın ərazi bütövlüyünə hörmətsizliyi etiva edən çıxışın məsuliyyəti də ilk növbədə rəsmi Kiyevin üzərinə düşür. Bu isə ən azından təəssüf doğurur. Halbuki Ukrayna özü Azərbaycanın ərazi bütövlüyünü daim dəstəkləyib, Azərbaycan isə Ukraynanın işğalına biganə qalmayaraq, bu ölkə üçün ən yüksək səviyyədə dəstəyini nümayiş etdirib. Rəsmi Kiyevin bu addımın qarşısını alması üçün digər bir səbəb isə onun özünün oxşar problem yaşamasıdır. Bu ölkənin də daxilində Lugansk və Donetsk kimi qondarma respublikalar yaradılıb, ərazi bütövlüyünə təhdid törədilib. Belə olan təqdirdə onun yeni bir separat qurumun yaradılmasına təşviq edən çıxışa şərait yaratması kimə və nəyə xidmət edir? Digər tərəfdən isə post-sovet ölkələrindən yalnız Ermənistan, Rusiyanın Ukraynaya qarşı ədalətsiz müharibəsində Rusiyanın əsas tərəfdaşıdır. İranın məhz şahid dronları, məhz Ermənistanın hava şirkətləri, avia şirkətləri vasitəsilə Ukraynanın işğal olunmuş ərazilərinə çatdırılır və oradan da Rusiya ordu bölmələri onları məhz mülki Ukrayna insanlara qarşı istifadə edirlər. Digər bir məqam Rusiyanın daxilində, Rusiyanın Ukraynaya qarşı bu ədalətsiz müharibəsinin əsas ideologları da etnik ermənilərdir. Və bu etnik ermənilər həm də Ermənistan vətəndaşlarıdırlar və onların Ermənistanda geniş biznesləri var. Və belə olan halda istər Rusiyanın Ukraynaya ədalətsiz müharibəsinin həm ideoloji tərəfini təmin edən, həm də texniki hərbi tərəfinin təminatında iştirak edən bir ölkənin baş nazirinin həyat yoldaşının separatizmin dəstəklənməsinə, legitimləşməsinə xidmət edən fikirlərini məhz orada səsləndirilməsi həm qəbul edilməz idi, həm də bu uzaq görən bir adım deyildi. Onu qeyd etmək lazımdır ki, Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan orada çıxışı zamanı mövzuya aid olmasa da belə, yəni əslində onun panelində mövzu tamam fərqli məsələlər idi, məhz Qarabağdakı separatçı rejimin yalancı və saxta humanitar vəziyyəti ilə bağlı, göçətin humanitar vəziyyəti ilə bağlı mesajlarını tirajladı. Anna Akopyan çıxışı zamanı riyazi göstəricilərə görə mümkün olmayan bir statistikada gətirib. O, Qarabağda dırnaqarası blokadadan əziyyət çəkən 120 min erməninin 30 mininin güya uşaq olduğunu bildirib. Bütün bu yalanlara baxmayaraq təəssüflər olsun ki, nə təşkilatçılar, nə də texniki heyət buna etiraz etməyib. Beləcə, dünyanın müxtəlif ölkələrindən Ukraynaya gələn qonaqlar Anna Akopyanın yalanlarına qulaq asmaq məcburiyyətində qalıblar və separatizmlə əziyyət çəkən Ukraynanın problemlərinin həllinə yönəlik təşkil olunmuş tədbir Akopyanın yalanlarının tirajlanması üçün tribun olub.